bir-bir yada saldım xoş günlərimizi. Heç sayılacaq qədər belə deyilmiş. Mən elə bilirdim sonsuzdur sevgi. Demə yanılmışam, elə deyilmiş. Baxmaqla bilmədim nədir niyyəti. Görüb cəhcəlalı artdı heyrəti. Baxçaya bağaymış tək məhəbbəti. Bülbülün sevgisi gülə deyilmiş. Nə gözə aldandım, nə sözə uydum. Həm dərdə oyuldum, həm dərdi oydum. Məcnunu, Fərhadı geridə qoydum. Onların çəkdiyi çilə deyilmiş. Çox oldu arxamca dəlidir deyən. Oxunu atıb yayı gizləyən. Çəkdiyim dərdlərmiş qəddi məyən. Kürəyimə yüklənən şələ deyilmiş. İnsanlar dünyanın qonaqlarıymış. Yazılan ömrün varaqlarıymış. Talehin, qismətin sınaqlarıymış. Fələyin qurduğu tələ deyilmiş. Çox dedim ruhumun, qəlbin səsi ol. Bu qəmli aşiqin xoş nəğməsi ol. İstərdim könlümün şəhzadəsi ol. Vaxtı, zamanı hələ deyilmiş. İstərdim könlümün şəhzadəsi ol. Vaxtı, zamanı hələ deyilmiş.